xeyir, Əlinə Avropa Bürosu efirdədir və biz yenidən Haqa Beynəlxalq Ədalət Məhkəməsinin önündən xəbər veririk. Bugün burada dediyim kimi dinləmələr var, çünki ermənilər davam edən prosesə əlavə olaraq sənəd veriblər ki, güya Azərbaycan sentyabr ayında keçirdiyi öz ərazisində Qarabağ İqtisadi rayonunda keçirdiyi lokal antiterror tədbirləri zamanı ermənilərin hüquqlarını pozub və insan hüquqlarını tapdalayıb və bununla bağlı çox absurd ittihamlar səsləndirirlər Azərbaycana qarşı və Azərbaycanı burada təmsil edən nümayəndə heyəti də bir az sonra başlayacaq dinləmələrin ikinci hissəsində ermənilərin bu absurd yalanlarını ifşa edəcək və əsaslı sübutlarla onlara cavab verəcək məhkəmə qarşısında. Və arxımda da görürsünüz, azərbaycanlılar da burada, bayaq da xəbər vermişdim, buradadırlar. Elxan müəllim, Koordinasiya Şurasının sədridir, əlaqələndiricisidir. Niderland, Belçika, azərbaycanlıları. Bugün burada biz toplaşmışıq, çünki biz göstərmək istəyirik. Həm birinci dövlətimizə, deyilmi, dəstəyimizi göstərmək istəyirik. İkinci də göstərmək istəyirik ki, biz əslində sülh istəyirik. Biz istəmirik ki, müharibə olsun, regionda konfliktlər davam eləsin. Biz artıq birgə yaşayışa da razıyıq, reinteqrasiya prosesinin sürətləndirməsinə də razıyıq və əlimizdə olan bütün əlimizdə olan posterlər də məhz bundan ibarətdir. Çox qısa məlumat verərdiniz, çünki dinləmələri də izləyəcəyik. Buyurun. Biz də Azərbaycan icması olaraq, burada Hollandiyada fəaliyyət göstərən icma üzvləri, təşkilatlar olaraq, biz də Azərbaycan dövlətinin apardığı sülh siyasətini biz də burada Haqa Məhkəməsi qarşısında çıxıb öz etirazımızı bildirərək ermənilərin yalancı iddialarına öz etirazımızı bildiririk. Bildiririk ki, ermənilərin qaldırdıqları bütün iddialar hamısı yersizdir. Azərbaycan artıq 30 ilə yaxın sülh danışıqları apardı. Ancaq ermənilər bu sülh danışıqlarına heç bir reaksiya vermədilər. Bizim təkliflərimiz regionda sülh, əminamanlıq, Qarabağda yaşayan erməni sakinləri də inteqrasiya olub Azərbaycan pasportları ilə, Azərbaycan qanunları ilə yaşaya bilərlər. Biz də Azərbaycan icması olaraq, düzdür, bizim diplomatlar, nümayəndə heyətlərimiz məhkəmə qarşısında öz çıxış, uğurlu çıxışlarını Azərbaycan xarici siyasətini uğurla müdafiə edirlər. Yalnız biz də Azərbaycan icması olaraq heç cür razı ola bilmərik ki, bizim şəhidlərimizin qanı axan torpaqlarda hansısa bir beynəlxalq bir qurum, hansısa bir məhkəmələrdə haqsız ikili standartlardan istifadə edib bizim şəhidlərimizin aldığı torpaqları ədalətsiz qərarlarla ittiham etsinlər. Ona görə də biz də bir Azərbaycan icması olaraq burada toplaşmışıq, öz etirazımızı bildiririk ki, Avropanın Avropa Məhkəməsi ədalətli qərarlar versinlər. Biz artıq sülhə çağırış edirik. 35 ildir artıq bu müharibə davam edir. Artıq yetər deyirik. Yəni bəsdir. Regionda biz regionda sülh istəyirik. Minnətdaram Elxan müəllim. İçəridə dinləmələri də izləyəcəksiniz. Buyurun. Siz də buradasınız. Uğurlar bizim nümayəndələrinə, uğurlar diləyirəm. Biz də uğurlar diləyirik və Azərbaycan nümayəndə heyətinin də biraz sonra tutarlı çıxışlarını sizə təqdim edəcəyik. Hələlik realda qalın, görüşərik.